Salam hörmətli YouTube kanal izləyicilərim, hər vaxtınız xeyir olsun. Zabrat 2 qəsəbəsində, Zabratın mərkəzində yerləşən bu gözəl villanı, həyat evi villanı sizə təqdim etmək istəyirəm. Yenicə satışa çıxmışdır. Həyətində, gördüyünüz kimi, həyətində sanitar qovşağı tikilib, təmirlidir. Həyət tamətdaşdan döşənmişdir. Bu zövqlü 2 mərtəbəli həyət evi satılır. Evi sizə təqdim etmək istəyirəm. Deməli, 2 sot torpaq sahəsində yerləşir. Gördüyünüz kimi qapısı pultlandı. Keçirik evə. Gedək baxaq görə bu ev necə bir evdir. Onu da nəzərinizə çatdırım ki, mərkəzi kanalizasiya sistemi var. Koridor istif oldu. Çox zövqlə tikilmişdir bu ev. 2 mərtəbədən ibarətdir. Gəlin baxın. Çox super bir evdir. Sağda mətbəx yerləşir. Gördüyünüz kimi geniş. Metlaq vurulu polilaminatdır. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Solda zal yerləşir. Evin zalıdır. Evin tikili sahəsi 200 kvadrat metrdən ibarətdir. Dairəvi şəkildə qoşadaşla tikilmişdir. Birinci mərtəbəsində bir zal, bir mətbəx yerləşir və sanitar qovşağı yerləşir. Hər işi zövqlə çox gözəl görülüb. Aboyları da çox yaxşı aboylardır. Keçirik evin ikinci mərtəbəsinə. Evin ikinci mərtəbəsində də otaqları sizə təqdim edeyim. Koridor. İkinci mərtəbə koridordur. Solda bir yataq otağı yerləşir. Ölçüləri normaldır. Sağda ikinci yataq otağı yerləşir. Balkondur. Balkonudur. Detsko otaqdır, uşaq otağı. Üçüncü otaqdır, bura yataq otağıdır. İki ailə bu evdə yaşaya bilər. Keçirik. Dördüncü otağa. Evin dördüncü otaqdır. Mətbəxlə bir yerdə 6 otaq tikilib. Təmirlidir. Hər bir şəraiti var. Marşrota, məktəbə, 71 nömrəli məktəbin yaxınlığında yerləşir bu ev. Evin qiyməti 135 min manatdır. Real alıcıya endirim olunacaqdır. Kanalımdan gələn müştəriyə endirim mütləqdir. Kanalıma abunə olmağı və bizi izləməyi unutmayın. Əziz izləyicilərim, ev yenicə satışa çıxıb. Qiymət startovu qiymətdir. Qiymətində endirim olunacaqdır. Evin sənədləri qeydiyyat yoludur. Bələdiyyə şərhnaməsidir. Yəni, bu ərazidə hamısı belədir. Gedirik aşağı mərtəbəyə və həyətinə gedirik. Evi sizə təqdim etdim. Ümidvaram ki, bəyəndiniz. Hər bir şərait var. İstipolu, aboyları, zövqünəndir. Çox keyfiyyətli tikilmişdir. Təcili satılır. Real alıcıya indirim olunacaqdır kanalından gələn müştəriyə. İndirim mütləqdir. Bizi izləməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.